Kütləvi hava ilə bağlı xəbərdarlıq edib. İyunun 18-i gündüzdən 21-i axşamadək fasilələrlə yağış yağacağı gözlənilir. Yağıntıların leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dol düşəcəyi xəbər verilir. Çaylarda sululuq artacaq. İyunun 19-unda isə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi səhər və gündüz ara-bir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 31-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 45-55% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə ara-bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dol düşəcəyi ehtimalı var. Gecə və səhər ara-bir duman olacaq, şərq küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 35-38 dərəcə isti, bəzi yerlərdə 40 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 19-24 dərəcə isti olacaq. Havaların necə keçməyindən asılı olmayaraq əhvalınızı yüksək tutmağı unutmayın. Nuray Qədirli, Məmmədvəli Zeynalxanov, APTV.